Aleksey Navalny 3 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Bu barədə Rusiya mediası xəbər yayıb. Bu qərarı Moskvanın Simonovski məhkəməsi Rusiya Federal Penitensiyar Xidmətinin müraciəti əsasında qəbul edib. Rusiya mediasının yaydığı xəbərə görə Aleksey Navalny barəsində qəbul edilən şərti cəza azadlıqdan məhrum etmə cəzası ilə dəyişdirilib və o 3 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Bununla yanaşı, Aleksey Navalny'nin kardeşi Alek Navalny de 3 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, Navalny yanvarın 17-sində Almanya'dan qaydarkən Şeremetyeva Hava Limanında saxlanılmışdı. O, 2018-ci ildən 2013-cü ilə qədər fırıldaqçılıq yolu ilə Yves Rocher Vostok şirkətinin 26,7 və daha bir firmanın 4,4 milyon rubl pulunu mənimsəməkdə ittiham olunur. Vüqar Ağayev, Baku TV.